أزور سيدتي ومولاتي فاطمة الزهراء عليها سلام الله، زيارة مني ونيابة عن والدي وعن والد والدي. بسم الله الرحمن الرحيم وبه نستعين. قال رسول الله صلى الله عليه وآله وسلم: فاطمة مهجة قلبي. حضرت صدیقه طاهره سلام الله علیها‌نون شهادتی انسانların içerisinde bir hüzün, gam, qüssiye sebep olan ve dünya hanımlarının içerisinde en celaletli ve en sevimli ve en tanınmış ve hem de dünyada yaşadığı bu az müddet içerisinde peygamberden sonraki zamanda çok zulme, təcavüzü, çox zülmə və zülümkarların qabağında görsətdiyi istiqamətə görə zülüm çəkmiş Hazreti Fatimə-i Zəhra salamullah əleyhanın bugün şəhadət günləridir. Həddindən artıq can üzücü bir hüzündür, qəmdir, qüssədir. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Fatimə-i Zəhra salamullah əleyhanı bizə tanıtdıranda Peyğəmbər buyurur: Fatimətu mahcatı qəlbi. Fatimə mənim qəlbimin qidasıdır. Fatimə mənim qəlbimin qidalandığı bir qidadır. Yəni Fatimə-i Zəhra olmasa mən dünyada yaşaya bilmərəm. Bu cürlə Fatimə-i Zəhra salamullah əleyhanın məqamı mənzilət olmağına baxmayaraq bu Fatimə-i Zəhra salamullah əleyhanı şəhadətə yetirdilər və Fatimə-i Zəhra salamullah əleyhaya dünyanı təng elədilər. Allah təbarəkə və təala bu xanımın məqamı mənzilətindən Quran-ı Kərimdə danışanda onun şəninə Kovsər surəsini nazil edir. Əgər zahirən Quranın kiçik ayələrindən, surələrindən olmağına baxmayaraq həddindən artıq batını böyük və hikmətlə dolu bir surədir ki, Fatimə-i Zəhra salamullah əleyhanın əzəmətini və məqamını, mənzilətini göstərir. Və Quran-ı Kərimdə başqa ayələrdə də var, başqa surələrdə də var ki, Allah təbarəkə və təala Hazreti Siddiqə-i Tahirə salamullah əleyhanın özünə işarə edib və onun barəsində Quran-ı Kərimdə işarələr edib və Peyğəmbərə Fatimə-i Zəhra salamullah əleyha barəsində vəhy nazil edib və Fatimə-i Zəhra salamullah əleyha o xanımdır ki, 18 il dünyada ömür edib, 18 min aləmi mat-məhəttəl qoyub və yaşadığı dövrdə insanların içərisində olduğu zamanda və insanları hidayətə çağırmasında və evdə, ailə işlərində, evlat tərbiyəsində, Həzrəti Əmir Əl-Möminin əleyhissalamın müdafiəsində və həmçinin Həzrəti Fatimə-i Zəhra salamullah əleyha yaşadığı dövrdə Allahın bir nömrəli möminəsi və bir nömrəli Allaha arif olan və Allahı həmişə yad edən və Allah təbarikə və təalanın zikrindən, duasından və ibadətindən doymayan bir xanımdır ki, həqiqətən də Peyğəmbərin qızı olmağına baxmayaraq bir iddə insanlar ki, Fatimə-i Zəhra salamullah əleyhanın və Peyğəmbərin ailəsi ilə ədavətləri var idi, onların nəticəsində Fatimə-i Zəhra salamullah əleyhanı şəhadətə yetirdilər və Fatimə-i Zəhra salamullah əleyhanın haqqını əlindən aldılar və haqqını qəsb elədilər. Həzrəti Zəhra salamullah əleyhanın yaşadığı dövr və vəfatı və vəfatından sonraki olan hadisələrə insan baxanda baxıb görür ki, Fatimə-i Zəhra salamullah əleyha bu dövrdə yaşadığı vaxtda və insanların içərisində olduğu vaxtda və evladlarını tərbiyəsində hansı bir rollar oynamış və insanlara və yaxud qonşulara, istər yaxınlara, qohumlara necə həddindən artıq məhəbbət göstərib, onlara lazım olan qədər, əlindən gəldiyi qədər həmin onlara xidmətlər eləmiş və həmin onların ehtiyaclarını ödəmişdir. Və hətta Həzrəti Zəhra salamullah əleyha ən məşhur ayələrimizdən də biri Fatimə-i Zəhra salamullah əleyha barəsində buydu ki, öz təamını, özünün yeməyini və ailəsinin Həzrəti Əmir Əl-Möminin əleyhissalamın, Həzrəti Əli əleyhissalamın özünün
iftar yeməyini hətta bir dilənçiyə verməsi və Fatimə-i Zəhra salamun aleyhanın istər səxavəti barəsində, istər ibadəti barəsində, istər şücaəti barəsində, istər Fatimə-i Zəhra salamun aleyhanın bir mehriban ana olmağı barəsində Peyğəmbər dəfələrlə buyurub. Bu cürlə bir xanım ki, tarixdə həddindən artıq böyük bir rolu olmuşdu. Bu xanım Fatimə-i Zəhranın haqqını tanımadılar və həmin onun qapısına hücum gətirdilər. Fatimə-i Zəhra salamun aleyhanı o çətin vaxtda, o çətin müsibətli anları yaşatdılar və Fatimə-i Zəhra salamun aleyha bunun nəticəsində şəhadətə yetişdi və şəhadət şərbətini içdi. Və Peyğəmbər, Ali Peyğəmbərə bu barədə biz Fatimə-i Zəhranın müsibətində başsağlığı ərz edirik. Ələl xüsus İmam Zaman Əcəlallahu Fərəcəhu Şərifə başsağlığı ərz edirik. Allah Təbarikə və Teala bizi dünya və axirət Fatimə-i Zəhradan ayrı salmasın.